Azərbaycan hökuməti tərəfindən həyata keçirilən siyasətin ana xəttini məhz vətəndaşlarımızın sosial rifahı, onların həyat şəraitinin daha da yaxşılaşdırılması tutur. Təsadüfü deyil ki, son 3 il ərzində 3 böyük sosial islahat paketi həyata keçirildi. Sizdə bu polislər bizə zülüm edir. Başkəslərəm, bu görsək də qoymaq. Belə olmalıdır, mən belə günə qalmalıyam. Biz bu devleti bugüne kalmakı göre canımızı koymuşuz, ha? Ben neyi yıkırsın yere zamanın ortası, asfaltın ortası? Ben şu polis dedi, beni yıkan yere. Ama kaptan. Ha? Yok, haber yok diyor. Yok, orada siz yıktınız beni derim. Ben size ben vatandaşım, ben eğilmeni diyorum ama. Ben aslında ayıp tozu yüzden Irak yok, şerefsiz yok, namussuz yok, gayretsiz yok. Mən də bu ölkənin vətəndaşıyam da, bu bayrağın uğrunda vuruşmuşuq da, hə? Niyə belə edirsin? Gəl səri. Yox, əmər, mən kilo lazımdır, Allah, bu gözə axıqda yıxırlar. Siz məni zəni günə qoyursun, belə olmaz axı. Sənə yaraşmırdı belə hədə. Onu demirəm, gətir mənə də 30 yıl burada, ax köynəkdə qara xalı suqla. Deyək budur da, budur mənim günüm, bax. Gələm, belə yaxsan somur. 25 yaşım var, əmər. 97 təvəllü tapın. Nə yaşadım ki, nə də görəm. Bilə bax, məmurları balalar, dollar gəzdirək də cibində paçqa ilə. Mən ancaq paçqa ilə dərman gəzdirək. Mən nə yaşım var? Mən xoşuma gəldim, burada cavadın qabandı qarşıma. Nəyə bax ki, durub quralım. Kim vurur, bəri gəlin bura. Ala polis. Kim yıxıb məni yerə? Məni kim yıxıb yerə, gəlsin bura. Allah, az olanlar da azıqı qabına gələr.